getdi, yəni biz bir şey elədik, bizə də bir davet edildi, cam yenildi. Onların problemlərinə baxıb, sakay ki, bizim də bir davetlərə baxıb, çünki bizim işimizdə də bunlar lazımdır. Biz sabah heç kimə sübut edə bilmərik ki, biz müharibədə olmuşuq. Biz müharibədə olmuşuq. 1200 manat bizə pul verilib, əlavə pul olaraq. Əlavə pullar verilib, çünki biz döyüşdə iştirak eləmişik. Bunun hamısı sübutu var. Yəni, hərbi biletlərimiz üstündədir. 44 gün, 55 gün. 98 gün. Yəni, hamı olub, zəfərdə olub. Sentyabrın 21-i getmişik, bax, bunu qeydik. Birinci partiya sağlıq. Buyur, buyur. Sözün qutarsın sən. Oldu, buyur, danışsın sonra bizə. Sentyabrın 21-i getmişik. İlk çağırılanlar, sentyabrın 21-i. Getmişik, hələn bir həftə təlim, ondan sonra müharibə başlayan kimi biz getmişik. Baxın, bizim hələn orada bax, eləncə bir uşaqlar, atası rəhmətə gedən oldu, son dəfninə gedib çıxa bilmədi. Anası rəhmətə gedən oldu, son nəfəsinə gedib çata bilmədi. Hərbi hissədə oldu orada. Yəni ki, bu qədər belə də olmazdı. Heç olmasa bizə hörmət eləmişsiniz, Bizim üçün narahat olan valideynlərimiz, bizim üçün narahat olan qohum əqrabalar, onlara hörmət edirik. Heç olmasa bizə medal bir dənə, heç olmasa bir dənə medal yazardınız. Yenə deyirəm. Bizdə uşaqlar orada var idi. Atası rəhmətə getdi. Son nəfəsinə çatdı. Gedə bilmədi, buraxdı. Anası rəhmətə getdi. Son gedib çıxa bilmədi. Heç olmasa onlara şey deyərdiniz. Çünki onlar əgər yazmayıblarsa, hərbi hissə yazmayıbsa, onlar... Siz də iştirak eləmişsiniz? Sən mənə qəribənə gəliyiniz. Bəli? Hansı bölgədə? Ölüdə, Xocabənddə. Medal verilib sizə? Bəli, yazılıb. Yoxsa gəldim ki, nəyə görə verilməyib, hələ təsdiq olunmayıb. Dedi, yazılıbsa adım var. Burada da adım var. Xocabənd, Füzuli.